Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi. Yenə həftənin ilk günüdür və çıxış yolu efirdədir. Hər zaman olduğu kimi bu həftədə çıxış yolu öz işini davam etdirəcək və bizim işimiz, əsas məqsədimiz yalnız bir amala xidmət edir. O amalımız isə bizim şəhid ailələrimizin, qazilərimizin yanında olmaq, onların təbliğatı ilə məşğul olmaq, ən əsası gənc nəslimizə Vətən müharibəsində, aprel döyüşlərində, 1-ci Qarabağ savaşında qanı ilə, canı ilə torpaqlarımız uğrunda döyüşən oğullarımızı, cəsur Azərbaycan igidlərini təbliğ etmək və tanıtmaqdır. Bilirsiniz ki, biz hər dəfə studiyamıza, çıxış yolun studiyasına şəhidlərimizin valideynlərini dəvət edəndə mən çox qürurlanıram. Həqiqətən bu insanlar sözün əsl mənasında Böyük insanlardılar. Hər insana böyük insan deyilməz. O insana deyilər ki, o insan dünyaya gətirdiyi, tərbiyə etdiyi, böyütdüyü övladını vətəni uğrunda qurban verməyə hazır olan insandır. Bəli, bu insanlar böyük insanlardır. Bu insanlar bizim hər birimizdən fərqlidirlər. Şəxsən məndən fərqlidirlər. Bugün studiyamızda bir şəhid atası var. Elman kişi bugün bizim studiyamızın qonağıdır. Niyə mən sizə Elman kişi deyirəm? Elman bəy, ötən proqramımızda bizdə bir şəhid atası studiyanın qonağı idi və Qalib müəllim bizim studiyamızın qonağı idi. Qalib müəllim bilirsiniz ki, əziz tamaşaçılarımız Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin sədr müavinidir və proqram bitdikdən sonra mən onların arasında iki Azərbaycanlı kişisinin arasında olan söhbəti gördüm. Qalib müəllim o şəhid atasına dedi ki, o kişi kəlməsi ki var Azərbaycanda hər insana şamil olunmur, o kişi kəlməsi sizə necə gözəl yaraşır? Bu söz mənim xatirimdə qaldı. Bəli, doğrudan da bu insanlar fəxr olunası insanlardırlar və bugün haqqında danışacağımız şəhid oğullarımız iki qardaş idi, əziz tamaşaçılarımız. Bir ailənin iki mərd oğlu, gözünü qırpmadan düşmənin üstünə gedən, gözünü qırpmadan canını Azərbaycan torpağı uğrunda fəda verməyi bacaran İki qardaşın atası bugün studiyamızdadır. Elman kişi bugün bizim studiyamızdadır və onun şəhadətə yüksələn iki gül balasının, iki oğlunun, mənim əziz balalarımın, əziz qardaşlarımın, İmam və Bəhramın qarşısında, onları dünyaya gətirən ananın qarşısında baş əyirik hər birimiz. Bir daha şərəf vermişsiniz studiyamıza gəlməklə, hörmətli Elman dayı, xoş gəlmişsiniz. Və bizim digər qonaqlarımızı salamlamaq istəyirəm, əziz tamaşaçılarımız. Bugün Rəfil müəllim studiyamızın qonağıdır. Vətən müharibəsi əlillərinə Kömək İctimai Birliyinin Abşeron rayonu üzrə nümayəndəliyi sədridir. Çox gözəl işlərə və çox gözəl layihələrə imza atan bir insandır. Rəfil müəllim, xoş gəlmişsiniz. Muxtar müəllimi salamlamaq istəyirəm. Muxtar Əliyev də eyni zamanda Abşeron rayonu üzrə həmin İctimai Birliyin nümayəndəliyində çalışan ən fəal üzvlərindən biridir. Bu insanların gecə-gündüz bilmirlər nədir? Yalnız və yalnız şəhid ailələrinə və qazilərimizə xidmətdədirlər. Və bilirsiniz ki, mən hər zaman bu studiyadan Azərbaycanımızın böyük şirkətlərini, holdinglərini, sahibkarları, iş adamları səsləyirəm və onlara deyirəm ki, biz birlikdə güclüyük, cənab prezidentin dediyi kimi və doğrudan da böyük şirkətlərimiz bu 44 günlük savaşda özlərini bax bu cürədə göstərdilər. Bu böyük holdinglərdən biri də Azersun Holding idi. Buradan təşəkkürlərimi bildirirəm və bugün Azersun Holding'in əməkdaşı bizimlə bərabərdir. Mən salamlamaq istəyirəm hörmətli İlman Vəliyev və İlman müəllim Azersun Holding'in media əlaqələri üzrə şöbə müdürüdür. Xoş gəlmiş proqramımıza. Sizi dinləyək, yoxsa sizin evinizdə Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin bir belə deyim, görüşü olub. O görüşə baxaq sonra, olar mı? Zəhmət olmasa, hörmətli rejissorumuz, bizim bilirsiniz ki, Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyimiz hər zaman bu ailələrlə görüşlərdə olur və elə görüşlərdən biri də, özü də yeni yetmələrlə bərabər bu görüşlərin biri də bu qəhrəman oğullarımızın, şəhid oğullarımızın evində olub. Baxa bilərikmi? Thank you.
Vətən müharibəsi əllərinə kömək ictimai birliyinin nümayəndəliyi, mən Abşeron rayonunun sədriyəm. Sədrimizin adından da dərin hüzünlə sizə başsağlığı verir. Nə qədər ki bu cürə valideynlər var, Azərbaycan millətinə, dövlətinə bu cür oğulları tərbiyə edib, bu torpaqların bir qarşı düşmən tapdağı altında ola bilməz. Mən hər ikimizin əlindən öpürəm, qarşınızda baş əyirəm. Allah bir daha bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin bütün şəhidlərimizə, qazilərimizə can sağlığı üçün. Bəli, bu vətən torpağı şəhidlərin canı, qazilərin canı, qeyrətli xalqının birliyi ilə zəfər oldu. Bizim ölkənin gözəl Ali Baş komandanı var, prezidentimiz var, dövlətçiliyimiz var. Biz elə bir dövlətdə yaşayırıq ki, bizim ölkənin rəhbəri Heydər Əliyev məktəbin keçib. O bugünkü balılar da o qurumda böyüyüb yetişirlər. 30 ilin içində işğal olunan torpaqlar 2020-ci il şəhidlərimizin qanı bahasına 44 gün içində alındı. Deyərdim ki, dünya miqyasında Azərbaycan ilə bir tarix yazdı ki, Azərbaycan başda Ali Baş komandan 2000 şəhidi olmaq şərti ilə, müzəffər ordusu olmaq şərti ilə elə bir tarix yazdı ki, nə bilim, dünya tarixində qızıl hərflərlə yazıldı. Andan dövrü bitəndən sonra, bu dövrü bitəndən sonra xatirələrinə yarışlar təşkil olacaq. Mütləq şəkildə bunların Xəzər ayını və Respublika maçlarda yarışlar mütləq təşkil olacaq. Bizim rayımızda Uşağın İdman Kompleksi var, Binən İzni Zallar var. Hər il bunların xatirələri yadınlar. Biz sizi ziyarət etməyə özümüzə borç bilirik və hər zaman da bir ictimai birliyi olaraq sizə söz verirəm ki, bundan sonra da biz səyyar qaydada gəlib sizi qeydiyyata alacaq və hüquqi, maddi, mənəvi, əsas mənəvidir. Mənəvi dayaq olacaq, yanınızda olacaq. Nə lazım olsa canla, başla sizin qulluğunuzdayıq. Rəhmət eləsin. Bütün şəhidlərimizin məkanı cənnətdir. Hətta peyğəmbərlər belə cənnətin qapısından girəndə ilk olaraq şəhidlərimizə yer verirlər, şəhidlərimizə yol göstərirlər. Çünki şəhidlik məqamı hər bir məqamdan üstündür. Sizi dinləmək istəyirəm. Mikrofonu zəhmət olmasa götürüm. Əvvəllə hamınıza axşamınız xeyir deyirəm. Axşamınız xeyir. Lider televiziyanın əməkdaşlarına, İctimai Şuranın rəhbərlərinə hamısına minnətdarlığımızı bildiririk. Bugünkü gündə bizi dəvət etdiyinizə görə bir daha təşəkkür edirəm. Bilirsiniz, bizdə biz onu bir dənə anlayaq ki, övladsız da valideynsiz də keçinmək olar. Amma milləti olan bir şəxsin vətəni olmalıdır. Vətəni olmayan heç bir ölkənin yəni nə sami olar, nə adi olar. İmanla Bəhrəmi də bu torpağa cəlb edən onların vətənpərvərliyi oldu. Onlar illər boyu yad ölkədə, yəni Rusiya Federasiyasında oxudular. Amma məqam gələndə isə onların İlk sözü oldu ki, əvvəl vətənin keşiyi, sonra təhsilimizin davamıdır. Və onları da bu torpağa bağlayan o vətənpərvərliyidir. Harada olsalar da, yəni Astarxanda oxuduqları 15 yaşında Bəhrəm Cido Olimpiyasında birinci yeri tutdu və o erməni ilə güləşib ermənini yıxdı. Ya hər zaman da bircə onların bir kəlməsi var idi ki,
tezlikle işgal olunan torpaqlarımız azad olunacak. Ben deyirdim ki, bu müharibə olar için göydən düşmə bir oldu. Sentyabrın 27-si artık onlar döyüş bölgesine yola düşende ben onlarla Kürdəmir arasında görüştüm. Biz de valideyn kimi ben kədərlənsəm de, ama onlara elə bir təsir elədi ki, biz təsir ki, ata biz seni burada dəvət etməmişdik. Sen, ben bunu her zaman deyirəm, bir 2000 Azərbaycan balası müharibəyə gedirdi. Onların sifətində, yüzündə elə bir sevinç təbəssüm vardı ki, deyirdim ki, doğrudan da hiç onlar müharibəyə yox, hansısa bir şəhidliyə gedir. Bizim qələbəmizin ilk anı oradan başlandı. Valideynlərin övladlarına xeyir-dua verib, dövlətlə birgə bağlanmağı və Ali Baş Komandanın Müzəffər ordu ilə birgə ön cəhbədə şərt o deyirdi ki, Ali Baş Komandan əlində silah alıb səngərə gedir. O informasiya sahəsində öz yerini tutdu. Doğrudur. Biz Ermənistanın da prezidentinə fikir verirdik. Yəni bütün hər gün Ali Baş Komandanı televiziya vasitəsilə izləyirdik. O bütün xarici diplomatiyalara hər bir istiqamətdə hardan istədiyi formada hamısını cavabın verib yerində otururdu. Bəli, bizə elə bir Ali Baş Komandan lazımdı, Tanrı onu bizə bəxş elədi. Mən onu hər zaman deyirəm. Bizim Ali Baş Komandanımız Uni Heydərimizin həyat məktəbini keçib. Uni Heydərin də hər zaman bir sözü vardı. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Mən də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Azərbaycan uğrunda da iki övladımı şəhid verdim. Bilirsən, yenə də deyirəm, o övladlar Tanrı mənə vətən üçün verdi. Vətən yolunda da aldı. Bilirsiniz, şəhidliyə elə bir məqamdır ki, bu imanın sözləridir. Hər zaman mənə deyirdi ki, ata, sən bilirsən şəhidliyinə olan şeydir. Mən ona hər zaman deyirdim ki, oğul, bəli, mən şəhidliyin nə olduğunu bilirəm. Amma o bunu qardaşı ilə birgə tarixə göstərdi. Öz doğma torpaqlarından, vətənimizin, yəni 30 il içində həsrətdə qaldığımız torpaqların, deyirdim ki, yəni qeyrətimizin, tapdalanmış qeyrətimizi bizim 3000 şəhidimiz, müzəffər ordumuz, Ali Komandanımız İlham Əliyev başda olmaqla qeyrət geri qaytarıldı. Azərbaycan xalqına nəsib olundu. Bilirsiniz, onlar Füzuli istiqamətində, Füzulidə, Cəbrayildə, Hadrutda, Su Qovşanda, Xocavənddə bir ay, 27-si sentyabrdan müharibəyə qatılıb, oktyabrın 27-si səhər hər gündə telefon əlaqələri olurdu onlarla. Deyək ki, biz oktyabrın 13-də onların yanında olanda İman anasını qucaqlayıb ona bir kəlmə söz dedi ki, ana, şəhidləri unutmayın. Bəlkə də deyərdim ki, hamanki gün bizim üçün son görüş vidası idi. Amma biz onu hiss etmədik. Bir 4 saatlik onlarla görüşümüz oldu. Amma ondan sonra ayrılıb evə qayıtdık. Hər gündə əlaqələr olurdu. Oktyabrın 27-sində o mənlə danışanda İki qardaş hər ikisi saat 10 radələri idi, danışırdı. Onlar, mən danışdıyca onlar susurdu. Da ki, mən onlardan olduğu yeri soruşanda imanın mənə cavabı oldu ki, ata, onlar öz barəmizdə danışaq. Dedim, onu da sir kimi saxlayıblar, heç biri deməyiblər. Bilirsən, onların məndən heç vaxt siri olmamışdı. Amma müharibə başlanan gündən sir oldu. Demək bir ki, dövlət sirrini hər şeydən üstün tutublar. Bir də ki, ata ananı vətən, birinci vətən sonra ata ananı üstün tutublar. Bəli, vətən üstün tutublar. Bəli, vətəni üstün tutublar. Elman müəllim, o da sizin tərbiyənizdir, o da sizin halal çörəyinizdir, o da sizin evinizin halallığıdır ki, belə oğullar böyütmüsünüz. Allah razı olsun. Allah sizdən razı olsun. Mən də bu ölkənin sıravı bir əsgəriyəm. Mən onda özümü
fəxr edirəm ki, Ali Başkomandanımız Əmridəki şəhid atası kimi silaha sərir. O torpaqda övladlarımın keçdiyi yolu keçib o şərbəz... Mən belə deyim sizə, inşallah ki, Azərbaycanımızda bir də müharibə olmaz, heç kəs silaha sarılmaz. O övladlarınızın keçdiyi yol ki var, o torpaqlarda gözəl quruculuq işləri gedəcək. Və inşallah bu oğullarımızın adına orada büstlər ucalacaq, onların adına orada muzeylər açılacaq və siz fəxirlə, fəxarətlə o torpaqlarda, yenidən qurulan Qarabağ torpaqlarında bu igid oğullarımızın, təkcə imanın yox, təkcə bəhramı yox, bütünlükdə şəhidlərimizin adını andıran o muzeylərdə şərəflə gedib keçəcəksiniz. Biz artıq bunu bizim Ali Başkomandan, yəni mart ayında, O tonqalı yandıranda bir daha dünyaya bir mesajım verdi ki, artık Qarabağ Azərbaycandır çok düzgün olarak. Bir daha lider televiziyasına başta Azərbaycan Respublikasının prezidenti, Ali Başkomandanı olmaqla bütün herkese öz minnettarlığımızı bildiririk. Mən sizə minnettarım, Övlad, biz hamımız sizə minnettarıq. Torpağındır, biz de bu torpağın bir övladıyız. Təşəkkür edirəm sizə, minnətdaram sizə və bütün tamaşaçılarımız adından, bütün azərbaycanlılarımız adından sizin ailənizə, sizə və sizin xanımınıza, İman və Bəhramın anasına bir daha təşəkkürümü bildirirəm, əllərindən öpürəm və qarşısında baş əyirəm. Və əziz tamaşaçılarımız, biz rejissorumuzdan soruşmaq istəyirəm, mən... Reklamlarımıza azdır vaxtımız. Bəli, növbəti bir sujetimizi istəyirdim. Hal-hazırda sizin diqqətinizə çatdıram. Amma hələ ki, vaxtımız ona yetməyəcək. Bu arada, əziz tamaşaçılarımız, mən Gold Ray haqqında sizin məlumatlandırmaq istəyirəm. Hörmətli tamaşaçılarımız, xüsusilə koronavirusdan sağalan insanlarımızın diqqətinə çatdırmaq istəyirəm. Əgər sağalanlarımız yenidən xəstələnməmək, bədəni daha da gücləndirmək, İmmuniteti gücləndirmək, sağlığınıza qovuşmaq, əvvəlki rahat, sakit həyatınıza qayıtmaq istəyirsinizsə, Gold Ray sizin köməyinizə gələ bilər. Gold Ray'in tərkibini söyləmək istəyirəm sizə. Gold Ray arı südü, cücərmiş buğda yağı, sarımsaq tozu və vitamin A-dan ibarətdir. İmumilikdə Gold Ray qəbul edən insanlar özlərini daha gümra, daha sağlıqlı hiss edirlər. Çünki onun tərkibində olan təbiətdən gələn bu möcüzələr bütövlükdə insan orqanizmində, İzmini gücləndirir, viruslara qarşı gücləndirir, mikroblara qarşı gücləndirir. Siz də Azərbaycanımızın bütün regionlarında olan apteklərdən Gold Ray'i soruşa bilərsiniz. 18 yaşdan yuxarı ailə üzvləriniz hər biri gündə bir kapsul istifadə edə bilərlər. Təşəkkürlərimi bildirirəm Gold Ray'ə. Və əziz tamaşaçılarımız, bu arada diqqətinizə çatdırım ki, biz elə çıxış yolu olaraq dünən, Neftçala şəhərində səfərdə idik, Neftçala şəhərində bir çəkilişdə idik və dediyim kimi biz hər zaman şəhid ailələrimizin və qazilərimizin yanında oluruq. Dünən də bizim qəhrəman bir oğlumuz, aprel şəhidimiz, xüsusi təyinatlı qüvvələrin giziri Elmdar Səfərovun anım günü idi. Azərbaycanımızın müxtəlif rayon və şəhərlərindən həm qazilərimiz, həm şəhid ailələrimiz, həm Elmdarla bir cəhbədə döyüşən aprel döyüşçülərimiz orada idi. Böyük bir izdiham yaşanırdı orada və mən bir daha Azərbaycanımızın, xalqımızın, əziz tamaşaçılarımız, birliyini orada hiss etdim. Nə qədər biz lazım gələndə bir yəliyimizi bildirə bilirik. Bax, dünən Neftçalada mən bunu bir daha hiss etdim. Və reklamlara ayrılırıq. Reklamlardan həmən qayıdan kimi Neftçaladan hazırladığımız o sujeti sizin diqqətinizə çatdıracaq. Çıxış yolunun çəkiliş qrupu yenə Neftçala şəhərindədir. Neftçalanın bir igid oğlu, aprel döyüşlərinin cəngavər oğullarından, xüsusi təyinatlı qüvvələrin giziri Elmdar Səfərovun büstünün açılışıdır. Çabuk yetiş tez olur, çıxal gəzən sudalarda gəz olur.
Elmdar Səfərovun şəhadət günüdür bugün. Şəhadət günüdür və bugün hər il olduğu kimi, artıq 5 ildir, hər il olduğu kimi biz Elmdar sevərlərin yanında oluruq. Və Aminə ananın dərdinə şərik olaraq az da olsa təskinlik vermək üçün hər il biz bu il, bu ilki kimi bax burada toplaşırıq. Elmdar balamızın ziyarətindəyəm. Elmdar Mirzəyev Muradın şəxsiyyətində, yəni onun zabit olub. Bir yerdə döyüşüblər, bir yerdə onlar rəhmətə gidiblər. Mən Muradı sevdiyim qədər bütün Muradın şəxsiyyətini sevirəm. Yəni o cümlədən də Elmdarı da. Hər birin, yəni onlar hər biri mənim evladımdır, mənim bağlarımdır. Min şükürlər olsun ki, bu günləri bizim hər birimizin alnı açıq, başı ucaqdır. Ona görə ki, 1990-cı il aprel döyüşlərindən bəri bütün şəhidlərin qanı alındı. Bütün atalar, analar çox böyük səbirlərin, deyərəm ki, tapdılar həyatda. Ən əsası da bütün şəhidlərimizin ruhu şad oldu ki, onların qanı yerdə qalmadı. Xəyal müəllim həmişə şəhid ailələrimizin yanındadır və mən görürəm ki, şəhidlərimizin o yadigar qalan övladları Xəyal müəllimə elə əmi kimi, dayı kimi baxırlar. Bu gözəl bala kimindir? Bu gözəl bala rəhmətli Elmdarın qardaşının oğludur. Adını Elmdarın adına şəninə qoymuşuq inşallah. Adını yaşadacaq, özü böyüyəcək. Atası kimi bir yigid olacaq, əmsi kimi bir yigid olacaq. Rəhmətli Elmdarın qardaşı oğludur. Adı da Elmdardır. Anasından da üstün idi vətən olsun. Bu niyyətinə, o əhdinə çatdı. Allah onların qanı yerdə qoymayan əsgərlərimizin də Allah canı sağ eləsin. Ordumuza Allah kömək olsun, prezidentimiz qarışıq. Amin. Xəyal məlum şəhid oğludur. Bax, o hər zaman şəhid anaların yanında. Siz oğulluq eləyirmi? Ay, dinmə, danışma. Bunu qutarma sözünə. Bu mənim ürəyimdir. Bu, biləyim, odur demədim. Bu mənim ürəyimdədir. Gecə də yatanda bununla yatıram. Ürəyimdir bu mənim. Elmdarın əvəzidir. Sağlam, sağlam. Bu mənim ürəyimdir. Bir həftə qalmış bu gəlin mənim yanımdadır. Bir həftə qalmış. Allah belə qeyrət. Xəyal yanımdadır. Süd təyinatımız Sahil Şirinovun anasıdır, aprel şəhidimiz. İnşallah ən altısı da Sahil Cildə insanımız var. İnşallah. Bütün şəhidlərə dəyər verən oğullara qurban olun, sağ olsunlar. Allah belə qeyrətli balaları qorusun. Vətənimizə, torpağımıza, ordumuza Allah güc qüvvət versin. Allah bütün müsəlmanlara dayaq dursun, ya Rəbbim, ya Allah. Dəyərli vice spiker Adil müəllimin rəhbərliyi ilə Adil Əliyev komandası olaraq hər zaman dövlətimizə dəstək olaraq, dövlətimizin görmədiyi tərəfləri biz İstəyirik ki, dövlətimizə çatdıraq, xalqla dövlət arasında həmişə körp olmuşuq. İstəmişik ki, yəni şəhid ailələrimiz, qazilərimiz, yaralılarımız dövlətimizdən narazı qalmasınlar. Səfərov Elmdar mənim döyüş yoldaşım olub, mənim qrup yoldaşım olub. Ondan bir otaqda qalmışıq. Bütün xoş günlərimiz, pis günlərimiz hamısı bir yerdə keçib. Səfərov Elmdar çox vətənpərvər, igid, qəhrəman bir oğul idi. O, gizli qəhrəmanlardan idi. Səfərov Elmdar dəfələrlə düşmənə ağır itki vermişdir və o aprel döyüşlərində də bunu bir daha sübut edədi. Bizi dəfələrlə pusqudan çıxardıb, aprel döyüşlərində də düşmənin bizim postlara hücumunun qarşısını almağında fədakarlıq göstərib və tarix yüksəklərinin alınmasında orada fədakarlıq göstərərək qəhrəmancasına şəhid olmuşdur. Başımızın tacıdır həqiqətən bu oğullarımız və bizim də ən əsas missiyamız odur ki, biz bu oğulların, şəhid oğullarımızın bizə qoyub getdiyi əmanətləri, yadigarları, övladları başımızın üstündə saxlaya bilək. Və onların xanımlarını, analarını, atalarını hər zaman, hər zaman Rəfil müəllimin bir sözü var, hər şeydən önəmli mənəvi dəstəkdir. O mənəvi dəstəyi onlara verməyi bacaraq bu bizim borcumuzdur. Necə ki, Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi bu yolda, mən deyərdim, birincilərdənsiz Rəfil müəllim. Buyurun, sizi dinləmək istəyirəm. Çox sağ olun. Mən ilk öncə Elman dayını salamlayıram. Elman dayının, onun anasının, həyat yoldaşının, şəhidlərimizin anasının da baş əyirəm.
Şəhidlər bizim başımızın tacıdır. Bütün qonaqlarımızı salamlayıram. Sizə də təşəkkür edirəm, Nuranə xanım. Biz Vətən müharibəçilərinə kömək ictimai birliyi olaraq çalışırıq və özümüzə bunu mənəvi borc bilirik ki, hər zaman şəhid ailələri və Qarabağ qazilərinin yanında olaq. Onlarla mütəmadi görüşlər keçirək və düşünürük ki, bu yol ən şərəfli yoldur. Biz bu yolda davamlıyıq, inadlıyıq və hər zaman bu ailələrlə bir yerdə olacaq. Siz bilirsiniz ki, Abşeron rayon nümayəndəliyi artıq fəaliyyət göstərir. Biz Abşeron rayon ərazisində də mütəmadi olaraq demək olar ki, hər gün şəhid ailələri və qazilərimizi ziyarət edirik, onları dinləyirik, çalışırıq hüquqi, mənəvi, sosial və digər yönümlərdə öz yardımlarımızı görsədək, köməkliklərimizi görsədək və fürsətdən də istifadə edib bir daha icra hakimiyyətinə və İctimai Şuraya özlərinin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkür edirəm və diqqətinizə çatdırmalı tamaşaçılarımız bu bayram günlərində Novruz ərəfəsində elə Abşeron rayonu üzrə nümayəndəliyin sədri olaraq Rəfil müəllim və elə bütün iş, deyək ki, birliyin üzvləri ilə bərabər Abşeron rayonunda yaşayan qazilərimizin evlərinə tək-tək gedildi. Şəhid ailələrimizin evlərinə bir-bir gedildi. Yəni bayram günləri onlarla bərabər oldular. Bir sujetimiz var, izləyəkmi? Gəlin izləyək. Mən bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, bütün bu yardım aksiyaları həm Vətən Müharibəsi əlillərinə kömək ictimai birliyin əməkdaşları, həm də elə Abşeron rayon icra hakimiyyətinin nümayəndələri ilə bərabər paylanılır. Hal-hazırda gördüyünüz bu maşın da, səhv etmirəmsə, üzü Xırdalan tərəfə gedəcək və Mədəniyyət Mərkəzinin direktoru Arif müəllim buradadır. Arif müəllim, xoş gördük sizi. Bizim rayonumuzda bu ənənə halını alıbdır. Abşeron rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Abşeron rayonunda yaşayan şəhid ailələri, qazilər, müharibə iştirakçılarına mütəmadi olaraq bayram ərəfəsində sovqatlar verilir. Düşünürəm ki, bu bizim xalqımızın genindən gəlir. Nə yaxşı ki, xalq olaraq biz birləşə bilirik. Mən hər kəsə bu işə, kampaniyaya qoşulduğuna görə minnətdarlıq edirəm və sizə də işıqlandırdığımıza görə. Gördüyünüz kimi yardım aksiyalarımız mütəmadi olaraq davam etdirilir. Xüsusilə də Abşeronda bilirsiniz ki, bizlə Abşeron rayon icra hakimiyyətinin, yəni Vətən müharibəsi əllərinə kömək ictimai birliyi ilə Abşeron rayon icra hakimiyyətinin birgə əməkdaşlığı çox uğurla davam etdirilir və bu arada təbii ki, rayon icra hakimiyyətinə başçı hörmətli İradə xanıma da dərin təşəkkürümüzü bildiririk. Qurban müəllimə dərin təşəkkür edirik ki, bu cür xeyriyyə təşəbbüslərində bizim də iştirakımız üçün şərait yaradırlar. Biz də çalışırıq ki, şəhid ailələrimizə, qazilərimizə göstərilən o xidməti, yəni vətənpərvərlik xidmətini şərəflə, ləyaqətlə yerinə yetirək. Təbii ki, bu arzu olunan bir təşəkkür. Bugün o insanlar, həm şəhid ailələri, həm qazilər bizə 44 günlük qələbə zəfərinə bəxş etmiş bizim insanlarımızdır, vətəndaşlarımızdır. Ona görə də şəhidlərimizi, şəhid ailələrimizi daimi ehtiramla anmaqla yanaşı, qazilərimizin daimi sağlamlığında durmaq, onların qayğı və problemləri ilə maraqlanmaq, onlara müxtəlif vaxtlarda yardımlar etmək, dəstək göstərmək və bununla bağlı olan bütün imkanları səfərbər etmək üçün bizdə artıq geniş imkanlar yaranır və hər gün biz təşkilat olaraq yeni layihələrin üzərində, yeni ideyaların üzərində düşünürük ki, biz qazilərimizin təkcə, belə deyək ki, bayramlarda deyil, eyni zamanda digər vaxtlarda onların sosial problemlərinin həllində dəstək olaq. Bu xeyirxah işdir, haqq işdir, Qurban müəllim dediyi kimi bu şərəfli bir işdir və bizlər təbii ki, bu şərəfli işin daşıyıcıları olaraq cəmiyyətə yaxşı mənada örnəklər ötürək. Aksiyamız davam edir və diqqətinizə çatdırım ki, Vətən müharibəsi əlillərinə kömək ictimai birliyin ən fəal üzvlərində və bütün aksiyalarda öndə olanlardan biri də Muxtar müəllimdir. Muxtar müəllim, əziyyətiniz böyükdür, amma bu əziyyət, bu iş şərəfli bir işdir. Bəli, Nuranə xanım, bəli, çox şərəfli işdir. Yəni biz qazilərimizə, şəhid ailələrinə xidmətdən yorulmuruq, əksinə qürur duyuruq bu xidmətimizlə. Və 44 günlük müharibə dövründə olduğu kimi bugünkü o zaman əskər idilər, bugün qazidilər, şəhiddilər. Yəni o ailələri biz yenə də yanındayıq, davamlı şəkildə yəni xidmətimizə aparırıq. Çox gözəl
deyirsiniz, bu şərəfli bir işdir və bu şərəfli işi Azərbaycanımızda görən şirkətlərimizdən, holdinglərimizdən biri də Azersun Holding'dir. Bugün onun nümayəndəsi verilişimizdə iştirak edir. 44 günlük savaş dönəmində sizin holdingin nə qədər insanlarımızla, azərbaycanlılarımızla, xüsusilə dövlətimizlə və ordumuzla birgə olduğunu hər bir azərbaycanlı kimi mən də gördüm. Hiss etdik bunu və çox sevindik belə bir böyük şirkətin belə bir dar məqamda dövlətə, orduya, xalqa etdiyi bütün o, belə deyim də, əl uzatmaq deyir, dar gündə bilinir. Buyurun, siz dinləmək istəyirəm. Bəli. Bir daha təşəkkür edirəm. Bizim fəaliyyətimizi yüksək dəyərləndirdiyinizə görə və bizi bura dəvət elədiyinizə görə fürsətdən istifadə edib Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi ilə Müzəffər ordumuzun 44 gün ərzində əldə etdiyi qələbə münasibəti ilə bütün xalqımızı təbrik edirəm. 29 ildir Azərbaycanda qida təhlükəsizliyinin təmin olunmasına mühüm rol oynayan Azersun Holding müharibə başlayan kimi səfərbərliyi haqqında sərəncamın belə deyək, tələblərinə uyğun olaraq 600 əməkdaşını müharibəyə yola saldı və həmin əməkdaşlar da təbii ki, qələbədə mühüm rol oynadılar. Torpaqlarımızın işğaldan azad olunmasında müstəsna rolları var onların da. Bir daha onlara buradan təşəkkür edirik və təbii ki, şəhidlərimiz də var. 9 şəhidimiz var. Allahdan onlara rəhmət diləyirik və valideynlərinə səbir diləyirik. Yaralılarımız var. Tezliklə belə deyim, sağalmalarını arzu edirik. İnşallah. Və müharibənin gedişatında Azersun Holding'in bir çox fəaliyyəti oldu. İlk öncə onu bildirmək istəyirəm ki, Holding'in müşahidə şurasının sədri cənab Əbdülvari Gözəl Silahlı Qüvvələrinin yardım fonduna 1 milyon manat ianə etdi və daha sonra sosial aksiyalar bizdə belə deyim öz axarı ilə davam elədi. Bura nələr aiddir? Mən istəyərdim bir neçəsini bunların sadalayım. Bilirsiniz ki, müharibə vaxtı düşmən məğlub olduqca bir növ öz xislətinə uyğun olaraq daha çox təmas xəttində olmayan, müharibənin getmədiyi bölgələri daha da agresivləşirdi və təmas xəttinə yaxın olmayan şəhərlərimizi, mülki əhalimizi bombalayırdılar və təbii ki, onlarla mülki vətəndaşımız həlak oldu. Minlərlə insan öz yurd yuvasından, belə deyim, evlərindən məhrum oldular. Gəncədə, Tərtərdə, Bərdədə, Füzulidə və digər şəhərlərimizdə və Azersun Holding yüzlərlə ailəyə, həmin ailələrə, belə deyim, öz istehsalı olan, müəssisələrin istehsalı olan ərzaq məhsulları apardı. Mütəmadi olaraq müharibə dövründə saydığım şəhərləri, xüsusən Gəncə, Füzuli, Tərtər, Bərdə şəhərlərinə. Bilirsiniz, müharibə vaxtı havalar soyuq idi və insanların isti geyimlərə ehtiyacı var idi və yüzlərlə ailəyə isti geyimlər aparıldı, onlar geyimlərlə də təmin olundu. Digər, belə deyim, kampaniyalara, daha doğrusu yardım kampaniyalarına gəlincə, bunu saymaqla təbii ki, bu bitməyəcək, mən hamısını vurğulamaq istəmirəm, ancaq Azersun Holding'in digər fəaliyyətləri bundan ibarət idi ki, silahlı qüvvələrə 40-dan çox texnika verdi, onların belə deyim, sərəncamına verildi. Buna əlavə olaraq qida ambarları, 3 qida ambarı inşa olundu, 1080 kvadrat metr, o da silahlı qüvvələrin sərəncamına verildi. Daha sonra, bildiyiniz kimi müharibə bitəndən sonra Cənab Prezidentin sərəncamı ilə Yaşad Fondu yaradıldı və təbii ki, Azersun Holding bu təşəbbüsdən geri qala bilməzdi. Bəli, təşəbbüsdən geri qala bilməzdi. Yaşad Fondu şəhid ailələrinə, qəhrəman şəhidlərimizin ailələrinə və yaralılara yardım məqsədi ilə yenə də Azersun Holding 1 milyon manat ianə etdi və təbii ki, görüləcək işlər bundan sonra da davam edəcək və mütəmadi olaraq biz bu məlumatları çatdıracaq. Təşəkkürümü bildirirəm sizə. Biz təşəkkür edirik. Holdingin rəhbərlərinə təşəkkür edirik. Tamaşaçılarımız adından, azərbaycanlılarımız adından dediyim kimi, dar gündə dost-dostun əlini sıxanda necə gözəl olur. Bax, belə günlərdə dövlətin yanında olmaq, ordunun yanında olmaq, xalqın yanında olmaq, dediyiniz kimi evi dağılan insanlarımız Gəncədə, Bərdədə, Tərtərdə elə vətən müharibəsi əllərə kömək ictimai birliyi də ilk olaraq həmən insanların yanına getmişdi. Bax, budur bizim birliyimiz. Azərbaycan buna görə güclüdür və inanıram ki, belə holdinglərin, Azersun kimi belə şirkətlərin sayəsində Azərbaycan iqtisadiyyatı bundan da yüksəklərə qalxacaq. İnşallah bir də yurdumuz müharibə görməsin və
Rəfil Məlimgilin ofisində də bir görüş keçirilmişdi Azerson əməkdaşları ilə bərabər. İstəyərdim o görüşü də bir xatırlasın. Zəhmət olmasa o fotoları var idi. Zəhmət olmasa o fotoları bir mən də görmək istəyirəm. Nə idi bu görüşün məqsədi Rəfil Məlim? Siz bilirsiniz ki, biz Respublika ərazisində xidmət göstəririk vətən müharibəsərlərinə kömək ictimai birliyi olaraq və biz bir daha demək istəyirəm, mütəmadi olaraq bu ailələri ziyarət edirik. Bir çox ailələrdə Azerson şirkətində çalışan üzvləri olan ailələrdə hər zaman Azerson şirkətinə çox böyük bir hörmət, rəğbət gördük. Bunun da hər birinin səbəbi var. Müəllim çox gözəl vurğuladı, yetərincə müharibə iştirakçıları var, qaziləri var, şəhid ailələri var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ancaq bu şirkət hər zaman bu ailələrin yanında olub. Çalışan insanların vaxtı-vaxtında maddi təminatı verilib, hər zaman onlarla söhbətlər olunub, ziyarət olunub və biz qərara gəldik ki, bizim bir layihəmiz var, kömək olan şirkətlərə, həmçinin fərdi insanlara görüşlər keçirik və şirkətlərə fəxri fərmanlar veririk. Qərara gəldik ki, deməli, Eslan bəylə, Asif müəllimlə görüş keçirək və onları fəxri fərmanlarla təltif edək. Çox gözəl kollektivdir, çox gözəl işlər görürlər. Rəhbərliyinə özlərinin təşəkkürümüzü bildiririk. Mən şəxsən Qurban Məmmədovun sədrimizin adına təşəkkür edirəm və bu gün də bizim bir yeni bir görüşümüz oldu. Bunu bir sirr olaraq saxlayacağım və düşünürük ki, Eslan bəy və rəhbərliklə düşünürük ki, İnşallah gələcəkdə əməkdaşlıq fonunda bir işlərimiz olacaq. Çox gözəl. Əgər sizin əməkdaşlığınız olarsa, burada udan kim olacaq? Bizim yaralı əskərlərimiz, qazilərimizin ailələri, şəhidlərimizin ailələri. Bugün hər hansı bir xırda bir şeyə ehtiyacı olan bir ailəmiz. Ən əsası onlardır. Bu arada, əziz tamaşaçılarımız, mən Florens Tibb Mərkəzini diqqətinizə çatdırmaq istəyirəm. Əziz tamaşaçılarımız, xüsusilə xanımların nəzərinə çatdırmaq istəyirəm. Florens Tibb Mərkəzinin baş həkimi, doktor, mama-ginekoloq Arzu Məhərrəmova illərdir ki, bütün növ qadın xəstəlikləri ilə yanaşı, həmçinin sonsuzluğu təbii yolla müalicə edir. Və doktor, ginekoloq Arzu Məhərrəmova o hörməti, o rəğbəti nəyi ilə qazanıb? Xüsusi olaraq şəhidlərimizin ailələrinə bir, belə deyim, təmənnasız tibbi xidmət göstərməyi ilə bir həkim olaraq bunu edirsinizsə, Arzu xanım, mən şəxsən öz adımdan sizə dərin təşəkkürümü bildirirəm. Təkcə Arzu xanım deyil, Arzu xanımın başçılıq etdiyi bu tibb mərkəzi, Florens Tibb Mərkəzinin bütün həkimləri şəhid ailələrimizin hər zaman xidmətindədir. Qısa bir rolikimiz var, gəlin onu izləyək, daha sonra mən yenə məlumatları diqqətinizə çatdıracağım. Florens Tibb Mərkəzinin baş həkimi, doktor, mama-ginekoloq Arzu Məhərrəmova bütün qadın xəstəlikləri ilə yanaşı illərdir ki, övlad həsrətində olan ailələrə də sevinç bəxş etməkdədir. Doktor Arzu Məhərrəmovaya bölgələrimizdən müraciət edən pasiyentlərə androloq müayinəsi təmənnasızdır. Əlavə olaraq bölgələrdən gələn pasiyentlərin otel xərcləri də Florens Tibb Mərkəzi tərəfindən ödənilir. Əlaqə telefonu 055-866-84-44. Əziz xanımlarımız, mən sizin hər birinizi Lady Life mağazalarına dəvət edirəm. Lady Life geyim mağazası 2020-2021-ci il üçün yaz-yay kolleksiyasının çox gözəl, nəfis nümunələrini məhz sizlər üçün gətirib. Əziz xanımlarımız, bu yayda yaraşıqlı, gözəl görünmək istəsəniz, Lady Life sizin yolunuzu gözləyir. Hər iki ünvanda, metro Əcəminin yaxınlığında və 20 yanvar metro stansiyasının yaxınlığında olan mağazalarımıza buyurub gələ bilərsiniz. Ürəyiniz istəyən geyimləri və ailə büdcənizə uyğun olaraq əldə edə bilərsiniz. Təşəkkürlər, Lady Life. Bu arada, əziz tamaşaçılarımız, mən Vertebra Onurğa Tibb Mərkəzi haqqında məlumat çatdırmaq istəyirəm diqqətinizə. Bizim çox hörmətli professorumuz İradə xanıma mən bir daha təşəkkür etmək istəyirəm və diqqətinizə çatdırım ki, əgər övladlarınızda skaliozla bağlı bir problem varsa, vaxt itirmədən Onurğa Mərkəzinə müraciət edin. Baxın, əziz valideynlər, hal-hazırda elə övladınız yanınızdadırsa, hətta özünüz belə övladınızı ilkin müayinədən keçirdə bilərsiniz. Əgər övladlarınızın bir çiyini digər
əgər çiynindən yuxarı və yaxud aşağıdırsa, bir ayağı digərindən qısadırsa, kürək sümüklərinə sadəcə olaraq iki əlinizlə toxunub hiss edə bilərsiniz. Bir kürək sümüyü digər kürək sümüyündən əgər qabarıqdırsa, sinə sümüyündə əgər içəri batıqlıq varsa, siz bunları sadə yolla öz əllərinizi toxunduraraq övladlarınızda hiss edə bilərsiniz. Əgər övladlarınızda bunları hiss edirsinizsə, vaxt itirmədən, xüsusi olaraq məktəblilər üçün, vaxt itirmədən vertebra onurğa tibb mərkəzinə müraciət edin. Professor İradə xanıma müraciət edin. Nə qədər tez müraciət edəcəksinizsə, bu skalyoz xəstəliyini qısa bir zamanda əməliyyatsız, dərmansız, karsetsiz, məhz bizim hörmətli professorun özəl, belə deyim, şəxsi müəllif üsulları vasitəsilə aradan qaldırmaq olar. 2-3 kurs müalicə ilə bunları aradan qaldırmaq olar. Təşəkkürümü bildirirəm bir daha İradə xanıma və bir nüansı da diqqətinizə çatdırmaq istəyirəm. Adətən, belə deyirlər ki, 23 yaşdan sonra sümüklər bərkidirsə, skalyoz xəstəliyinin əməliyyatsız mümkün deyil müalicəsi. Tamamilə yanlış fikirdir. Siz bircə dəfə vertebra onurğa mərkəzinə gedin, əgər bu xəstəlik sizdə varsa, siz özünüz görəcəksiniz ki, əməliyyatsız o klinikada hansı insanlar bu xəstəlikdən sağalıblar. Bir daha təşəkkürümü bildirirəm hörmətli professorumuza. Və bugünlərdə Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin Abşeron rayonu üzrə sədri Rəfil müəllim, məktəblilərlə görüşmüşsünüz, Şəhidlər Xiyabanına getmişsiniz. Binə qəsəbəsində, idmançılarımızla birlikdə. Bugünlərdə mart ayının 20-sində... Rejissorumuzdan xahiş edim o görüntüləri zəhmət olmasa ekranlara gətirsin. Buyurun, Rəfil müəllim. Mart ayının 20-sində biz Şəhidlər Xiyabanı ziyarətlə başladıq. Bu gözəl iş üçün mən ilk öncə idman ustası, əməkdar məşqçi Seyran müəllimə özlərinə təşəkkürümü bildirmək istəyirəm. Nəzərinizə çatdırmaq istəyirəm ki, Seyran müəllim Gömrük İdman Klubunun məşqçisidir və bizi dəvət etdi. Biz idmançı balalarımızla birlikdə Binə ərazisində yerləşən Şəhidlər Xiyabanını ziyarət etdik. Çox gözəl. Bu, əslində bir təbliğatdır. Bu, çox siz böyük əslində bir məktəblilərə, yeniyetmələrə şəhidlərimizi tanıdırsınız. Bəli, bəli. Biz bu görüşdə deməli, Xəzər rayon Gənclər və İdman İdarəsinin rəisi Vüqar müəllim, bələdiyyənin sədri Habil müəllim, Seyran müəllim, həmçinin bizim çox dəyərli Elman müəllim, Elman dayı ilə birlikdə bu Şəhidlər Xiyabanını ziyarət etdik. Bu cür layihələr özü gənclərimizdə vətənpərvərlik ruhunun aşılanmasında böyük bir rol oynayır. Onların hər biri Azərbaycanın, xalqımızın, millətimizin gələcək əsgərləridir. Mən bir daha fürsətdən istifadə edib Xəzər rayon icra hakimiyyətinə və Seyran müəllimə və orada iştirak edən bütün hər şəxsə, bütün şəxslərə özlərinin təşəkkürümü bildirirəm. Mən də sizə təşəkkür etmək istəyirəm. Əslində, Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin, baxın, əziz tamaşaçılarımız, hər zaman yardım aksiyalarını təbliğ edirik. Hər zaman deyirik ki, şəhid ailələrimizin, qazilərimizin yanındadırlar. Düzdür, o ailələr, biri də elə Elman dayı buradadır. O ailələrin heç nəyə ehtiyacı yoxdur. Çünki dövlətimiz hər bir ehtiyacla onları, belə deyim də, ehtiyaclarını qarşılayır. Amma bizim bir vətəndaş olaraq onlara etdiyimiz o mənəvi dəstək, onun bilmirəm də onu nə ilə isarə eləmək olar, bilmirəm. Amma sizin bu təbliğatınız çox gözəldir. Gənc nəslə şəhidlərimizi, o qəhrəman oğullarımızı tək-tək tanıtmaq bu özü Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin bir missiyasıdır. Qurban müəllimə təşəkkür edirəm. Rəfil müəllim, sizlərə təşəkkür edirəm. Çox sağ olun. Çox gözəl missiyadır bu. Mən də fürsətdən istifadə edib sədrimiz Qurban müəllimə özlərinin təşəkkürümü bildirirəm. Bu şərəfli yolda, bu dəyərli yolda bizim kollektivimizin addımlaması üçün çox böyük işlər görür, gözə görünməyən bir qəhrəman adı verəm mən Qurban müəllimə. Nə efirlərə görsənmək istəmir, nə bir şey. Ancaq bu insan vətəni üçün, xalqı üçün, milləti üçün, şəhid ailəsi üçün, qazisi üçün, müharibə veteranı üçün çox böyük işlər görür. Həqiqətən, mən də Qurban müəllimə buradan təşəkkürümü bildirəm və diqqətinizə çatdırım ki, əziz tamaşaçılarımız, Qurban Məmmədov Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin sədri, özü də 1-ci Qarabağ müharibəsinin qazisidir və
çoxlu sayda ağır əməliyyatlar keçirdi Qurban müəllim, amma bundan sonraki həyatını, ömrünü məhz sərf edib şəhid ailələrinə və qazilərə xidmətdə, yəni həyatın amalını bunda görür və onun ətrafında olan insanlar ki, biri Muxtar müəllimdir, biri Rəfil müəllimdir. Bax, bu insanlar da məhz Qurban müəllim kimi o istiqamətdə işlərin aparırlar. Və burada gördüyümüz bizim şəhidlərimizin xalçalara toxunan bax bu fotolarıdır. Mən bir daha Merinos xalı evinə təşəkkürümü bildirirəm. Xüsusi olaraq bu layihəni həyata keçirdən Əhməd müəllimə təşəkkürümü bildirirəm. Bu çox gözəl bir layihədir. Vətən müharibəsində şəhid olan bütün oğullarımızın fotoları bax beləcə xalçalara toxunub. Bilirik ki, xalçalar əsrlərlə qalır və Əhməd müəllim minnətdarımı bildirirəm bu ailələrə bu xalçaların çatdırılmağında. Biz də çıxış yolu olaraq əlimizdən nə gəlirsə onu edirik. Bir daha təşəkkür edirəm Elman dayı sizə, minnətdaram sizə, var olasınız və şəhid balalarımızın, analarının əllərindən bir daha öpürəm və əziz tamaşaçılarımız, sizə də deyirəm, özünüzdən müğayyət olun və özünü viruslardan qoruyun əzizlərimiz. Gələn verişimizdə görüşəcəyik, Allah amanında. Çabuk büyü, çabuk yetiş, tez olun.